yolda mağdur nəzirəla qardaş, oyunçu atası yama qardaş. Analar başlar, mağdur nəzirəylə, oyunçu atası yama qardaş. A qardaşım, mağdur nəzirəylə, körəm gözüm görmürə qardaş. Çox sevindirdiyimə görə, Allah da səni sevindirsin, ha qardaş. Ay, yazıq gəl, bu verəndə çox verəyəm bura. Əzbaldan yüksə, ay, deyək ki, oram kitab oxuyur, gidin pırmı görəm. Dur, bax, görmə. Sən də gözünü görmürə, sən baxmısa. Onu geri qaysa, həm deyəsən ki, oram həm də kitab oxuysa, ay, pırıldı. Ya da ki, oram da gözüm görmür. Baxıb orada ki, şəkillərinə baxırdım.